Varlıq o deməkdir ki, sənin qazanın dolmalıdır, qazan daşmalıdır, qazan daşandan sonra oradan sən yeməlisən. Yoxsa kasıb adam niyə kasıb olur? Qazanı qoymur dolmağa, qoymur daşmağa, qazanın üzünü yiyir. Yəzən şeyrə keçirdə qurban olur. İçini yiyir, dibini yiyir, deşir qazanın dibini. O şeyr idi, deyil? Ona görə bu da... Şeyr elədir. Mənim şeyrim odur ki... Yox, yox, Allah haqqa. Mənim, bu mənim şeyrim adı deşik deşik dünyaya. Zahar gəlsin. Zahar, sazı bək sal ki, eşidim mən. Qazanım daşdı, kəfini yedim. Ramin, gəl bura. Qazanım daşdı, kəfini yedim. Gəl, eşit. Qapağın açdım, üzünü yedim. Qarışdırıb içini yedim. Yedim, yedim, dibini yedim. Yamsak qaytaracağım. Qazım, qazım, deşdim dibini qazanın. Kəfkirim azıb, dibi deşik qazandan çıxdı havaya. Mən də baxdım kəfkirdən. Deşik-deşik dünyaya, qonaq oldum, həsrətini çəkdiyim röyaya. Buzlanmış... Bir dənə təsək qulaq asırıq. Buzlanmış... Kəfkin nədir, qazan nədir, qazan nədir? Gör kimi şeyrə başlamış. O düz deyir. Yox, mənim prosto o kartricin kaskası var evimdə. Kartricin kaskası var, ora gedim, ona evim gəlir. Yəni, bu sazlı şeydir. Dərin mənası var. Zərbət edirlərəm. Sən ən yaxşısı oxu. Qoy, qoy. Eza, sən elə... Gəl bura. Gəl bura. Bunlar məlumə tərəf edəcək, gəl bura sən.